Şimal regionunda təsərrüfat sahələrinin əksər hissəsini meyvə bağları təşkil edir. Təsərrüfatçılar bol məhsul əldə etmək üçün hər il bağlara müxtəlif təbii və kimyəvi tərkibli gübrələr verir, eləcə də dərmanlama prosesini həyata keçirirlər. Amma nəzərə alsaq ki, alma bağına il ərzində 10-15 dəfə dərman atılır, kimyəvi dərmanın torpağa təsirini təsəvvür etmək çətin olmaz. Bəzi təsərrüfatçılar aqrotexniki qulluğu mütəxəssis tövsiyələrinə uyğun apardığı halda, bəziləri isə kör təbii qulluq edir. Belə hallar məsələn nəticəsində bəzən olur, xüsusilə çoxillik əkinlərin əkilməsində, xüsusilə bağların salınmasında bu məsələ çox ciddi fikir verilməlidir. Çünki bağlar salınmamışdan əvvəl mütləq o torpağın analiz aparılmasa, orada bağın salınması məhsulə uyğun hesab olunmaz. Mütəxəssis bildirir ki, hər bir təsərrüfatçı torpağını vaxtaşırı analiz etdirməli və ehtiyac duyulan gübrələrdən istifadə etməlidir. Bəzən bağbanlar torpağa təbii quş sığı və peyin kimi gübrələr verməklə torpağı qüvvətləndirəcəyini düşünür. Amma istədiyi nəticəni ala bilmir. Belə hallarla üzləşməmək üçün regionlarda fəaliyyət göstərən aqrokimyəvi laboratoriyalara müraciət etmək vacibdir. Maraqlı adamlar, torpaq haqqında, aqrokimya haqqında, gübrələr haqqında anlayışı olan adamlar bu məsələyə çox diqqət yetirir. Heç bir manatını da hədər yerə torpağa səpmək istəmir. Boş yeri də bağı saxlamaq istəmir ki, ondan maksimum məhsul alsan. Yaxşı olardı ki, hər bir sahibkar öz torpağının kimyəvi tərkibini bilsin və onu necə gübrələmək, hansı dozalarda, hansı müddətlərdə mineral və gübrələrin verilməsini bilməyi daha onun üçün iqtisadi cəhətdən də çox sərfəli ola bilər. Son aylarda Qubada fəaliyyət göstərən Quba layihə axtarış kimyalaşdırma stansiyasına müraciət edən təsərrüfatçıların sayında artım müşahidə olunur. Sözü gedən idarənin direktoru Faiq Şeydayev bildirir ki, artıq təsərrüfatçılar dərk edir ki, kör təbii qulluqla məqsədə nail olmaq mümkün deyil. 2015-ci ildə 171 müraciət olmuşdu laboratoriyaya. 18 minə yaxın analiz aparılmışdı. Nəticələr həmin torpaq sahiblərinə çatdırılmışdı. Bu gün də onların əksəriyyəti hələ də əlaqəni üzmürlər. Sonrakı proseslərdə, təsərrüfatlarında nə iş görməli olduqları barədə həmişə əlaqə saxlayırlar, bəhrələnirlər. Gördüyünüz bu cihazın adı pH-metr adlanır. Məhz bu cihaz vasitəsilə təsərrüfatçının laboratoriyaya təqdim etdiyi torpağın tərkibindəki turşuluğun miqdarı öyrənilir və ona müvafiq tövsiyələr verilir. Laboratoriyanın qayıqlarına gəlincə isə bəzi avadanlıqların dəyişdirilməsinə ehtiyac var. Yeni avadanlıqlar vasitəsilə analizin cavablarını fermerlərə daha tez və dəqiq demək olar. Onu da qeyd edək ki, növbəti ildən etibarən kiçik kimyəvi laboratoriyalar yeni regional mərkəzlərlə əvəzlənəcək. Mərkəzləşdirilmiş laboratoriyaların sayı 11-dir və ölkənin müxtəlif rayonlarında fəaliyyət göstərəcəklər. Bu idarələrdə də əvvəl olduğu kimi təsərrüfatçılar üçün torpaqlar pulsuz analiz ediləcək.